Əvvəlcə tədbir iştirakçıları mərkəzin foyesində təşkil edilən sərgi ilə tanış olublar. Dövlət himni səsləndirildikdən sonra Azərbaycan Respublikası Prezidentinin İqtisadi Məsələlər üzrə Köməkçisi Şöbə Müdürü Əli Əsədov Prezident İlham Əliyevin forum iştirakçılarına təbrik məktubunu oxuyub. Tədbiri Azərbaycan Memarlıq İttifaqının İdarə Heyətinin sədri, əməkdar memar Elbay Qasımzadə açaraq rəhbərlik etdiyi təşkilatın Beynəlxalq Memarlar İttifaqının işində fəal iştirak etdiyini, Bakıda memarlıq sahəsində beynəlxalq əhəmiyyətli tədbirlər, müsabiqə və festivallar keçirildiyini, mütəmadi olaraq cəmiyyətdə memarların yerinin və rolunun gücləndirilməsi ilə məşğul olduğunu qeyd edib. Bizi tanıyanlar bizə inamla yanaşırlar və hörmət edirlər. Bizim digər sahələrdə olduğu kimi memarlıq sahəsində də əldə etdiyimiz nailiyyətlər bütün dünyaya göstərir ki, Azərbaycan inkişaf edir. Forumda 3 gün ərzində keçiriləcək müzakirələrin nəticələrindən dünyanın hər bir guşəsində, o cümlədən tarixi şəhərlərində istifadə olunacaq. Turizm nəinki tarixi irsə ziyan vurmayacaq, hətta tarixi irs turizmdən faydalanacaq. Bu günlər ərzində xarici qonaqlar xalqımızın mədəni irsi ilə tanış olacaq, müstəqil Azərbaycanın son illərdə əldə etdiyi nailiyyətlər xalqımızın qonaqpərvərliyi ilə tanış olacaqlar. Forum zamanı keçiriləcək sessiyalarda tarixi irsin istifadəsi və mühafizəsi, turizmin iqtisadiyyata, istehlakçıların vərdişlərinə, şəhər infrastrukturuna təsiri müzakirə olunacaq. Tarixi şəhərlərdə kütləvi turizmə nəzarət edilməsi məsələləri araşdırılacaq, deyə Elbay Qasımzadə vurğulayıb. Qeyd edilib ki, forumun əsas məqsədi turizmin sürətli inkişaf istiqamətlərini öyrənmək, mədəni irsin qorunması üçün mövcud və potensial ictimai siyasəti təhlil etmək, bu günün memarlığını sabahın mirası olaraq nəzərdən keçirmək, UNESCO-nun dünya irsinin statusu üçün müasir memarlıq siyahısını hazırlamaq, davamlı turizmə dair müvafiq qaydaları, kütləvi turizmin təsir etdiyi tarixi şəhərlərin şəbəkəsini yaratmaqdır. Beynəlxalq Memarlar İttifaqının prezidenti Thomas Vonnie, BMT-nin Dünya Turizm Təşkilatının Turizm Bazarının Təhlili və Rəqabətliyi Departamentinin baş mütəxəssisi Michel Julian çıxış edərək forumun əhəmiyyətini qeyd ediblər. Çıxışlar zamanı ucuz səyahət imkanlarının turizm sənayesi üçün yaratdığı problemlər diqqətə çatdırılıb. Bildirilib ki, nəticədə kütləvi turizm getdikcə dağıdıcı xarakter daşıyaraq demoqrafik dəyişikliklərə, yerli əhalinin narazılığına, qiymətlərin artmasına, tarixi mirasın və mədəni özünəxaslığın itirilməsinə gətirib çıxarır. Bu forum tarixi şəhərlər və turistlər arasında informasiya ahənginə nail olmaq üçün memarların və digər mütəxəssislərin müzakirə edəcəyi yolların dialoquna yönəlib. UNESCO-nun Dünya İrsin Mərkəzinin direktoru Mehdild Rösler video müraciətlə forum barədə öz fikirlərini bildirib və tədbirin işinə uğurlar arzulayıb. Mədəniyyət naziri Əbülfəz Qarayev forumun Beynəlxalq Memarlar İttifaqının tarixində mühüm hadisə kimi qalacağını söyləyib. O əminliyini ifadə edib ki, qonaqlar Azərbaycan memarlığı nümunələri ilə tanış olmaqla yanaşı, onun tarixi, müasir abidələrini ziyarət edərək maraqlı, yadda qalan günlər keçirəcəklər. Əbülfəz Qarayev qeyd edib ki, ölkəmiz yaxın vaxtlarda növbəti beynəlxalq tədbirə, UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasına ev sahibliyi edəcək. Ümumdünya İrs Komitəsinin sessiyası dünya mədəni irsinə töhfə verən ən nüfuzlu tədbirlərdən biridir. Bu tədbirə ev sahibliyi etmək və eyni zamanda komitəyə sədrlik etməklə Azərbaycan dünya xalqlarının mədəniyyət tarixində öz müsbət izini qoyacaq. Azərbaycan Respublikası Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev belə tədbirlərin turizmin inkişafı baxımından mühüm əhəmiyyət daşıdığını vurğulayıb. Forum memarlıq irsinin istifadəsi və qorunub saxlanması mövzusunda sessiya ilə davam edib. Sessiyada tarixi şəhərlərin bərpası və ya qorunub saxlanması üçün lazımi mexanizmlərin tətbiq olunması məsələləri müzakirə edilib. Qeyd edək ki, 3 gün davam edəcək forumda iştirak etmək üçün Azərbaycana 100-dən çox ölkədən 350 nəfərə yaxın xarici qonaq gəlib. Forum çərçivəsində paralel olaraq 4-cü Bakı Beynəlxalq Memarlıq müsabiqəsinin iyunun 10-da Beynəlxalq Memarlar İttifaqının şura iclasının və iyunun 11-də növbədənkənar Baş Assambleyasının keçirilməsi qərarı alınıb.